Hazreti Ali ibn Abi Talib aleyhisselam Siffin müharibəsindən qayıdarkən Kufənin girəcəyində ki qəbristanlıq var idi, həmin qəbristanlıqda o qəbirlərdə olanlara baxaraq qoşunun önündə onlara bu cür xitablar etmiş. Ya əhləd diyaril muhişə, onlara üz tutaraq, ey qorxulu yerlərdə yatanlar, vəl miharil muqfirə, vəl quburil muzlimə, qaranlıq, zülmətli yerlərdə, qəbirlərdə olanlar. Ya əhləd torbə, ya əhləl vəhşə, ey torpağı özlərinə yer, məkan seçən torpaq əhli, ey qorxulu bir yerdə yatan insanlar. Ya əhləl vəhdə, ey cəmiyyətdən ayrılıb tək tənha qalan insanlar. Və əntum ləna faratun sabiq, siz bizdən ayrılıb gedənlərsiz. Və nəhnu ləkum təbəun lahiq, siz bizdən qabaq gedibsiz, biz də sizə gəlib qoşulanlarıq. Yəni siz bizdən öncə dünyanızı dəyişibsiz, zaman gələcək və nəhnu ləkum təbəun lahiq, sonra sizə gəlib qoşulanlardan olacaq, biz də dünyamızı dəyişəcəyik. İstəyirsiniz mən sizə sizdən sonra baş verənləri deyim? Buyurur əmməd düvər fəqət sukinət. O evlər ki var idi halalın haramın fərqinə varmadan onları düzəldərdin. Və yaxud da öz yaxınlarından küsərək, inciyərək nələrsə əldə edərdin. Və yaxud bunların heç biri baş vermədən özün qalmağın üçün ki ev düzəltmişdin. Fəqət sukinət, sən dünyanı dəyişəndən sonra indi o evdə başqaları qalır. Və əmməl əmval fəqət qusimət, gecə gündüz əziyyət çəkərək o mal, dövlə, sərvət ki yığmışdın, səndən sonra onları böldülər, payladılar. Və əmməl əzvac fəqət nukihət, xanımsa başqası ilə evləndi. Haza xəbərun ma indəna və ma xəbərun indəkum. Nəhcül Bəlağədə bu xütbə var. Həzrət sayır-sayır buyurur, bu bizim sizdən sonra baş verən xəbərlərimizdir. Siz dünyanı dəyişəndən sonra bu baş verən xəbərlər idi ki, mən sizə söylədim. Bəs siz bizdən ayrılıb ora getdikdə nələr baş verib? Və ma indənə buyurur, haza xəbərun ma indənə və ma xəbərun indəkum. Bizim yanımızda olanları mən sizə söylədim. İndi sizdə nələr olub, olan xəbərləri bizə söyləyin. Həzrət bir anlıq dayanır. Sümmə iltəfətə ilə əshabihi fəqalə əmə ləv uzinə ləhum fi kəlami lə əxbarukum İnnə zadə ət-təqva. Həzrət üzünü səhabələrə tutaraq söyləyir ki, əgər Allah bunlara mənim dediyim sözə danışma icazəsi versəydi, bu sözü söyləyərdilər. İnnə zadə ət-təqva. O dünyadan bura özünüz üçün gətirəcək azuqə yalnız və yalnız təqvadır. Allah-u Teala buyurur, İnnə əkrəməkum indəllah ətqakum, Allah yanında sizin ən dəyərliniz, ən qiymətliniz təqvalı olanlarınızdır.